İndi sizə bir lətifə danışım. Bu Sovet dövründə Naxçıvanda olmuş bir hadisədir. İxtisasca deyil, tarixçi olan bir kolxoz sədri bir məclisdə durub uzun-uzadı bir tost deyir. Kapitalizmi sövür, sosializmi tərifləyir. O vaxtı bu dəbdə idi. Köhnələr bilər. Kapitalizmi sövür, sosializmi tərifləyir. Axırda bir nəfər dözməyib deyir ki, "Açı, bildi ki, tarixi yaxşı bilirsən, amma kimyadan xəbərin yoxdur." Kolxoz sədri dönüb bu adama bir tərs-tərs süzür. Deyir, "Niyə bala?" Deyir, "Aşı, əlimizdəki spirt deyə spirt uçur. Tez elə də." Sağ olun.